Borç bilirəm xatırlatmağı. Mən o Xarı Bülbül festivalında ümumiyyətlə bu kimi Şuşadakı kütləvi tədbirlərdə bəzən el adamları görürəm ki, açığı utanıram, yəni bu peşədə olduğuma, bu sahədə olduğuma və həm də ona görə utanıram ki, o Şuşa elə oğulların qanı bahasına alınıb ki, və orada bugün el adamlar gedib belə pozlar verib şəkilləri çəkdirirlər ki, adam utanır, yəni xəcalət çəkir. Heç olmasa bir gedəndə baxın hara gedirsiniz. O qırmızı kalqotqalı gədələr filanlar yeri gəlmişkən çox vacib bu qırmızı kalqotqalı gədələr demişkən bir məsələyə toxunmaq istəyirəm. Bu Eurovision'a gedən iki oğlan ki var, adları deyəsən Tural, Turan nəsə bu qardaşlar. Bu adamlara sosial şəbəkədə bir normal düşüncəli bir adam söz deyir ki, qardaş sən 11 milyon adamı təmsil edirsən də bu görünüşdə gedib ora çıxma. Deyir, yox, o onun öz işidir, filandır. Kim elə düşünürsə ki, bunlar onun öz işidir, geçsin öz oğluna, öz yaxınına, o paltarları geyindirsin, o güllü paltar, şey, o qədim arvatların o donunun üstündə olur, deyir, şapan güllər deyirlər belə. Yəni, bu görünüşdə kişi xeyli ağım olar. Bu, dədəsini təmsil edəmir, orada. Bu, 11 milyonluq xalqı təmsil edir. Valla, ayıbdır. Və bu, uşaqların o geyim demək olarsa, o geyimi hazırlayan qadını danışdırıblar, belə danışmaq istəmir, bir nazla, zadla. Özün də geyiminə baxsan, normal. Yaxşı, özün belə geyinirsən, bunlar niyə belə bədvaxt edib atmışsan ortalığa? Bu, indi bu nə kişi kimi, kişidir, nə arvat kimi arvatdır, nə bilim, nə deyəsən, bu nədir? Yəni, həqiqətən, 2008-ci ildə bu Azərbaycan ora Eurovision'a o Samirlə o oğlanı göndərmişdi. Hələ də onun səs sədası indi gəldi, bax, bu qadın hazırlayıb. Özün normal geyinmisən, yəni bu da cəmaatın balalarıdır. Bu həqiqətən ayıbdır. Bu geyimdə, bu abrhayada, sən elə özün də o cür geyin də. Sən qadın ola o cür geyimi özünə yaraşdırmırsan, bunların pasportunda kişi yazılı baxı. Bu pasportda kişi xeylağı sayılır bu. Və ayıb deyil. 2008-ci ildə Samir Cavadzadə ilə o Elnur Hüseynovu göndərmişlər ora. Deyəsən, o həmin Yunanistanda keçirilirdi. Mən o vaxt hərbi xidmətdə idim, ancaq yəni medianı, mətbuatı izləyirdim. Nələr gəldi, çatdı qulağımıza, nələr? Bu ölkədən kənara göndərəndə bir normal kişi xeylaqları göndərəndə, yəni həqiqətən ayıbdaxı. Bu yer məhləsini təmsil eləmir, 11 milyon adına. Və Azərbaycanın onsuz da müəyyən dəyərləri məqsədli şəkildə illərindən məhv eləyiblər. Ailə institutu, mənəvi dəyərlər filan, beş məkan, nə bilim nə. Mən sizə bir nümunə deyim, bayaq Türkan xanımın məsələsinə qayıdıram. Orada deyir ki, əslində heç mən o məqama fikir verməmişdim. Bizim rejissor onu mənə belə deyək də bir növü, yəni o nüansı tutub və mən də onu inkişaf elətdirərək sizə deyirəm. Deyir, rəfiqələrim dedilər ki, qadınlar dedilər ki, yaşı kişi pasiyentdə qəbul elə də. Bu, o deyir, qadının evin qadın yıxar məsələsi də. Yəni, ümumiyyətlə, bizdə cəmiyyətdə məqsədli şəkildə elə bir hər şeyi, belə deyək də, uçuruma doğru aparırıq. Yəni, nə bilim, görürsən ki, kişi xeylağıdır, dırnağına laq qoyub, gör bu rəngsiz laqdır, da bu gör baxımlıdır, cəmaat görürsən baxmır. Bu nə deməkdir? Həqiqətən çox biabırçılıqdır. O uşaqları da, yəni nə bilim, onları nə ağınla o günə qoyublar? Güya Avropada ondan yoxdur, Avropa ilə ondan doludur da. Yəni, təəccübləndirirsən ki, biz də sizin gününüzdəyik. Yəni, onsuz da orada doludur da ondan. Yəni, bu nədir sən Allah? Bu, biraz yaxınlaşdı, bir cəmaat bir baxsın da. Onsuz da hamı baxıb, amma yenə də bir yaxınlaşdırın, zəhmət olmasın. Bu nədir? Bundan nə kişi olacaq? Bundan nə müğənnə olacaq, nə səhnə adam olacaq. İndi bu ağzı görsəklərə də sən desən ki, bu nədir? Sən geridə qalmışsan. Qardaş, mən belə irəli getməyi istəmirəm. Mənə lazım deyil belə irəli getmək. Bir ölkəni ki, bu adamlar təmsil edəcək, sənin 3 il qabaq 3000 şəhidin ola, o boyda torpağı işğaldan azad eləsən, bu boyda qəhrəmanı ola, sonra da bu Avropanın qabağına göndərdiyin də bunlar ola, allı güllü. Valla ayıbdır. Həqiqətən ayıbdır, bir abırçılıqdır. Bunu yəni, bu tərzin adı nədir? Bu geyimin adı nədir? Belə tərz var. Bu yorğan döşək yüzünü oxşuyur o paltarlar. Valla bu yorğan döşək yüzü deyil əbi. O modelyer də hələ bunlara belə deyək, o tırka verir, fitnə verir ki, yəni yox, əladır, filandır. Özün də ondan geyin də. Sən də kufaliklə çıx efirə. Kim nə istəyir eləyir də. Bu dəlləhliyi bu xalqın uşağının başında niyə örgənirsən? Sən Allah, bu nə geyimdir də?
Bu bir dəfə o kızın adı neydi? Səmra. Səmra getdi, hoppandı, çıxdı Hollandiya iştirakçısının qucağına. Bir dəfə onda bir biabırçılıq oldu. O ümumiyyətlə, Avropada bizim bir ASL'in Araş ASL, onda bir normal təmsilçiliyimiz olub da. İndi səhnədir, müəyyən hərəkətlər falan, amma yəni normal təmsilçilikdən danışıram. O çempion olduğumuz il heç. Yəni bu hər dəfə bax belə adamı tapırlar. Bu özləri yolda küçədə belə adamlar adamın qabağına çıxmır. Bunları hardan tapırlar? Bunları harda yetişdirirlər? Hansı istixanada yetişdirirlər, çıxardırlar da parnik deyirlər. Onsuz da bu Eurovision'ın əvvəlki xətri, hörməti, nə bilim, nüfuzu qalmayıb. Türkiyə imtina eləyib bu yarışdan. Bir çox ölkələr imtina eləyib. Yəni Türkiyənin itirdiyi bir şey yoxdursa, yəqin ki biz də indi 15 ildir iştirak eləyirik də. Bir dəfə çempion olmuşuq, bir dəfə ikinci olmuşuq, bir dəfə üçüncü olmuşuq. Yəni bəsdir də, həvəsdir, bəsdir. Bu dəfə yorğan üzüyü ilə gediriksə ora, yastıq üzüyü ilə. Gələn səfər ümumiyyətlə nə bilim, başqa şeylə gedəcəyik. O birisi gün yəni gələn illərə də bir şey saxlayın da. Vallahi bu belə olmaz yəni. Biabırçılıq. Bunlar özü 20-22 yaşında uşaqlardır. Hələ bunların da müdafiəçiləri peyda olub. Ha, yox siz bilmirsiniz bu dəbdir. Yorğan üzü dəbiymiş. Ay vallahi bu özdə hiss edirsən ki bu saçların zadlarında falan bunlar bəlkə nə vaxtsa indi bunu aşağılamaq kimi də kim başa düşür mənim özü bilər. Hiss edirsən ki bunlar da nə vaxtsa kişi xeylaq olublar. Yəni olmaq istəyiblər amma bunları bu günə Eurovision'a getməyə görə adam özünü bu günə qoyar. Mən fikir vermişəm o burada nə var ki deyən adamların 70%-nin öz uşaqları ya özləri normal da geyinib keçinirlər. Prosto belə sadəcə nətər deyirlər? Belə adamları atırlar ortalığa, yəni qoyurlar yaman günə ki, hədə, yəni güya ki, bu dəbdir. Bunun nəyi dəbdir? Yəni hansı dəbdən gelir söhbət? Olmazdı. Elə bunu göndərirdinizsə, təzədən Samir Bağırova bir balaca əl gəzdirib, onu göndəririz də. O gün şəkilini də görmüşəm. Biraz kökəli verib, biraz arıqlatdın, göndərdin Samir Bağırov. Səhnə təcrübəsi var, bütün təcrübələri var yəni bu sahədə. Yəni, həm səhnədə, həm göndərəkdiz onu da. Fransa 6-7 il əvvəl Patricia Kass'ı yenidən göndərmişdi. Yəqin bilirsiniz, Patricia Kass dünya şöhrətli bir müğənnidir. Yəni, əgər məqsəd ölkəni bu cür tanıtmaqdırsa, gör bunlar nə göndərdirsə, Allahın bayram nurlusu deyib ki, mən bunların geyimini bəyənmədim. Bayram nurlu, tel kör körə kör deməsə, bağrı çərt deyər də. Yəni, həmin məsələdir. Ya da fikirləşib ki, elə bunları göndərirdinizsə, mən daha məşhuram da, məni göndəriyiniz. Yəni, bununla ölkə təmsil olunar siz Allah. Sən 2 il yarım əvvəl o boyda müharibədən çıx, o boyda torpaqlarını al, bu boyda qəhrəmanların olsun, milli qəhrəmanların olsun, bu su filan, sənin təmsilçinə bax. Hərəsinə bir yorğan üzü geyindirib göndərirlər. Yəni, bu axşam olmalıdır deyəsən, bir abırçılığa da hazır olun. Bütün Avropaya özümüzü göstərəcəyik. Yəni ki, biz bugün deyik. Amma nə vaxta qədər olacaq, bilmirəm. Mən düşünürəm ki, ümumiyyətlə, Azərbaycandan bu işlərə məsul ictimai televiziyada. İTV bu, artıq bu yarışmada, bu layihədə iştirakı dayandırmalıdır. Avropa Yayın Birliyi ilə hər hansı, yəni də bu danışılmalıdır, bu bitməlidir. Yəni, gəldik. Yorğan üzündə dayandıqsa, bu bitməlidir. 2008-ci ildə də yenə də deyirəm, təmsilçilərimiz orada gəlib pis-pis müəyyən hoqqalardan çıxmışlar, onun hələ səs sədası indi-indi kəsilib. Orada deyirəm də 15 il təmsil olunduq, 15 ildə 2-3 bir Fərid Məmmədov var idi, Aybəniz Haşmovanın tələbəsi, indi Amerikada qarson, ofisiant kimi çalışır. Odur, ASL Araş cütlüyü pis təmsil olunmadı, Eldarla Nigar da hər halda, yəni belə deyək də çempion oldular deyə nən yoxsan var idisə unuduldu. Qalan yəni gedən toplanır birinin qucağına, nə bilim. Bunu buradan indi hələ kef axşam deyə indi görərsiniz hələ orada bunlar indi bədahətən nə hərəkətlər, nə hoqqalar çıxardacaqlar. Bilmək olmaz. Bunları qəşək göndərəsən Hollandiyanı təmsil eləyə. Bu başqa məsələ. Bu Azərbaycan odlar yurdu. Bu yorğan döşək yurdu deyil, bu odlar yurdudur. Bu belə şey olar. Odlar yurdu Azərbaycan gəlir 2 dənə yorğan üzüyü ilə. Həqiqətən, yəni bu axşam çox
hazır olun bu kardeşlerin deyim, ne deyim, bu cavanların çıxışına yani baxmağa hazır olun. Belə, ben size təxmini deyim de, nə tər baxarsınız, belə baxsanız, belə baxın, belə, gördünüz, vəziyyət yaxşı deyil, biraz belə eləyin, belə, bu nə bir avırçılıqdır. İndi mən bu tənqid elədiyimə görə siz inanın ki, indi hansısa sosial şəbəkədə haradasa bu qeydləri götürüb, mən də özümü də tənqid eləyəcəklər. Ki, sən bilmirsən axı, o moddur, o dəbdir. O dəbdir. Bu dəbdir, elə bu 100 ildir, 1000 ildir yorğan var, yorğan üzü də var da. Elə bu, elə əvvəldən bu dəb olub da. Elə bunu 100 il əvvəl məsləhət bilsələr, 50 il əvvəl bunu geyinərdilər də. Bir daha deyirəm, əgər biz özümüzü bu cür göstərmək istəyiriksə, bu işin Azərbaycanda ən peşəkarları var. 30 ildir hamı, əvvəl ümumiyyətlə səhnədə bir-iki nəfər elə adam var idi, hamı da bilirdi ki, bu belədir, söv, vəssalam. O Murad Dadaşov bir dəfə demişdi ki, Samir Bağırov Azərbaycanda yeganə kişidir ki, ailəmi ona etibar eləyib gedərəm. Yəni, belə bir adamı göndərin, geçsin də. Bunları niyə bu, belə bir abir edirsiniz? Bunlar axı ölkəyə qayıtmalıdırlar, sabah bunun yaxını var, qohumu var, əqrəbası var. Həqiqətən rəzalətdir. Çox böyük rəzalətdir, böyük bir abırçılıqdır. Bu, yəni, siz təsəvvür edin ki, Polat Həşimovun, Mübariz İbrahimovun, Əliyar Əliyevin, nə bilim, Şükür Həmidovun, yüzlərlə milli qəhrəmanların adlarını sayıram hamısı. Bu adamların, vətənin bunlar təmsil edir. Bu ideya müəllifi kimdirsə, Allah kəssin elə ideyanı, Allah kəssin bu cür müsabiqəyə qatılmağı. Yəni, bilmirəm, dəqiq bildiyim bir dənə həqiqət var ki, belə yəni, müsabiqəyə getməzlər, bu cür yarışma olmaz. Onlar, dediyim kimi, bu adamları göndərin, geçsin Hollandiyanı təmsil eləsin, Belçikanı, İsveçrəni, Haranı. O demək deyil, biz belə bığı-burma kişilərlə getməliyik. Xeyr, Fərid Məmmədov yadınızdadır. Nə bilim, indi ilk illərdə təcrübəmiz böyük deyildi. İsveç, əslində İsveç vətəndaşı olan Cənubi Azərbaycan əsilli Araş var idi. Onu ASL-lə düzdülər, qoşdular, bir sintez elədilər. O da yaxşı alındı. Qovmadılar ki bizi. Hələ orada tarda var idi Araşın əlində. Üçüncü yeri tutduq. Heç bunlar 15-liyə düşməyəcək. Bəlkə heç 10-luğa düşməyəcəklər. 15-liyə düşməyəcəklər. Final mərhələsini adlasalar, yox, amma Avropadır. Bu yorğan üzüyünə bunları finala bıraxırlar. Avropaya bir adamlar mütləq lazımdır. Araş kişi görünüşündən çıxdı, üçüncü oldular. Özdə həmin müsabiqədə də birinci yeri Rıbak tutmuşdu, ikinci yeri tutan Johansson soyadlı bir qadın idi, İslandiya təmsilçisi, heç o qədər də yadda qalmadı. Amma yəni, orada kişi görünüşündən yəni, Araş ölkəmizi təmsillədi, heç bir problem də olmadı. Demədilər ki, niyə bala sən kişi kimi geyinmisin? Amma ayıbdır, bu görkəmdə ölkəni, yəni ölkəni bu görünüşdə adamlara təmsil elətdirməzlər. Bax, bu orada bu dəqiqə məni, səni, o birisini, bu birisini təmsil edir və onlar da fikirləşir ki, elə bunun hamısı da bu vəziyyətdədir. Niyə Braziliya deyəndə ağlımıza futbolçu gəlir? Çünki bilirik ki, orada futbol çox məşhurdur. Yəni, bizi də yavaş-yavaş dünyaya belə tanıtdırmağa çalışırıq özümüzü ki, biz də beləyik. Və içdən də bu işlərin, bu proseslərin işləmləri gedir, yəni, nətər deyərlər, dediyim kimi də milli mənəvi dəyərlərin yıpradılması, dağıdılması, tökülməsi və s. Görürsən ki, hansısa bir qırmızı kalqotka geyinən gədə durub sənə ağlı verir ki, sən bilmirsən, bu belə deyil. Sən bir ələ get kalqotkanın rəngini dəyiş. Kalqotkanı çıxart demirəm, rəngini dəyiş. Burada da izləyicilər də demək olar ki, aşağı yuxarı məndən eyni şərhləri yazıblar. Düşmən içimizdədir, Azərbaycanda kişi tapmadılar göndərməyə. Allah Mədəniyyət Nazirini biabr eləsin. Allah sizi güldürsün. Yox, elə deməyin, görəcəksiniz, irəlidə olacaqlar. Hə, Avropada olarlar. Günay Babayeva da yaxşı təmsilçi idi. Doğrudan da biabr olmuşuq. Avropada kişi var. Valla, yəni belə baxıram ki, yəni biz onlardan yaxşı yiyik, yaxşı kişi yiyik onlardan. Göndərdiyimiz budur da.
Daha efirlər bütün günü bayram nurlunu, o biri bacılarını göstərir, nə gözləmək olar. Heç olmasa ora babatın göndərərdik də. Yəni, bax, belə bir vəziyyət. Hər halda bilmirəm. Yəni, indi hələ dərd odur ki, bunları aeroportda qarşılayacaqlar ya, bu Eurovision-dan gələndə. İndi oradakı o aeroportda bu uşaqları qarşılamağa gedənlər var. Onlara bir dənə baxın. Görək kimlər gedəcək qarşılamağa. Yəni, televiziyalar heç. Bu məcburdur, bunların işləridir. Gedəcəklər qarşılamağa, sonra bir ay bunlar verilişləri gəzdirəcəklər bu yorğanın döşək yüzüyünə. Nə bilim, məsələn, o kanaldan bu kanala, bu kanaldan dövlət televiziyasına filana. Özcə və ASTV-yə qalstuk vurmayanı buraxmırdılar. İndi ASTV-də bunları aparıb o yorğan yüzüyünə başda otuzduracaqlar. Yəni... Amma hansı ki bir şəhid ailəsinin, bir qazinin problemi üçün efirə zəng vursan, əksər efirlərə, deyir, yox, siz bizdə vaxt yoxdur, filan şey belədir. Amma bunlara vaxt tapılacaq. Necə də tapılacaq, özü də belə yüksək səviyyədə tapılacaq. Yəni, heç belə ağlınıza gəlməsin ki, yəni, belə deyim də, deyərlər ki, yox, bu ayıbdır, bunu çıxartmayın filan. Bütün kanallara çıxarılacaq bu adamlar. Və indi ən dəhşətli bir şey sizə deyim, burada tamaşaçının günahı nədir? Bayaqdan Xan kəndindən danışmışam, Azərbaycanı tanımış həkimi olan Türkan Gündüzdən danışmışam və s. bu uşaqlardan danışandan ən çox izləyici də bu uşaqlardan bağlı danışdığımdır. Bu yorğan döşək üzünü geyinən uşaqlardan. Tamaşaçının da deməli canında az yoxdur, izləyicinin daha doğrusu. Ona görə də, yəni bir daha deyirəm, bu axşam bir abırçılığa hazır olun. Amma hər halda bunların bilmirəm, bir 20-22 yaşları olar. Sizin rastınıza çıxıb mı bu uşaqlar həmin bu yarışmaya qədər? Mən görməmişəm. Burada baxaq, İtiqam çox məntiqli olan şəxsində və doğruları. Təbii ki, doğruları bəzən yumorla demək lazımdır, bəzən satira ilə, bəzən sarkazmla demək lazımdır, amma bir gerçək də var. Bu səhifələrimizi hansı, haradan ki bizi izləyirsiniz, YouTube kanalımızı abunə olun ki, növbəti buraxılışlarımızda da iştirak edə biləsiniz. Və yenə də deyirəm, abunə olmaq üçün yəni çox rahat bir orada düymə var. Həmçinin canlı yayımı bəyənin. Bax, 400-dən artıq insan bizi izləyir YouTube üzərindən. Niyə? Xankəndindən 100 nəfərə baxırdı. Amma bunlara 400-dən artıq adam